Hər vaxtınız xeyirli olsun dəyərli dostlar. Bugünkü videomuz kişilərə daha çox maraqlı olacaq. Çünki kişilərin arasında ən çox yayılmış problem varikosel probleminə əsr olunubdur. Varikosel nədir? Varikosel xaya artımı və xayaların venalarının varikoz genişlənməsidir. Niyə əhəmiyyətlidir? Çünki kişi sonsuzluğunun spermatozoid faizinin aşağı olmasının, canlı spermatozoidlərin miqdarının aşağı olmasının kökündə birinci yerdə durur varikosel. Düzdür, hər varikosel sonsuzluğa gətirib çıxartmır. Amma fakt olaraq qalır ki, birinci yerdə varikosel durur. Ona görə də bu barədə danışmaq istəyirəm. Birinci ondan başlayayım ki, bədən temperaturu normal temperatur ortalama 36-36-dır. Xayalıqda temperatur daha aşağıdır. Xayaların əsas funksiyası spermatozoid ifraz etməkdir. Yəni onlar daha aşağı temperaturda bunu edə bilir. Temperatur qalxdısa xayalıqda bu proses pozulmuş olur. Bəs bu temperatur niyə qalxır? O barədə danışaq. Demək, normalda qanın özünün də temperaturu 36-36-dır. Yəni bədənin temperaturu. Və dövr etdikcə xayalıqda o temperaturu, xayalığın temperaturunu çox yuxarı qaldırmır. Amma varikosel zamanı elə bir proses baş verir ki, orada temperatur qanın hesabına qalxmış olur. Necə olur? Demək, ürək nasosdur. Nasos funksiyası daşıyır, ürək işlənmiş qanı venalardan, venalar vasitəsilə ürəyə tərəf həmin o qan gəlir. Normalda tək ürəyin nasos funksiyası buna yetərli deyil. Yəni, ürək nasos kimi işlədikcə qanı çəkir, amma tək ürəyin bu gücü buna yetərli deyil. Buna kömək edən əlavə mexanizmlər var. Bu mexanizmlər, məsələn, ayaqlarda əzələlərdir, həmçinin venaların içərisində klapanlardır. Xəyalıqda da əzələlər olmadığına görə, xəyalıqda yalnız klapanlar, damarın daxilindəki klapanlar bu köməkçi funksiyanı yerinə yetirir. Amma varikosel zamanı həmin o klapanlar genişlənmə, damar genişlənməsi zamanı klapanlar aralı qalır. Klapanların aralı qalması nəticəsində qan geri axımı, qanın geri axımı baş verir. Buna deyilir patoloji refluks, qanın geri axımı. Və qan geri axdıqda nə baş verir? Qanın orada durğunluğu yaranır. Qanın temperaturu bildiyimiz kimi bədənin temperaturudur. Və o durğunluq nəticəsində qan orada qalır, ilişir qalır və durğunluq hesabına qızdırma İstiliyin, temperaturun artması baş verir yerli olaraq və xayanın fəaliyyəti pozulmuş olur. Və nəticədə varikoselin, əsasən varikosel nəticəsində spermatogenezin, yəni spermatozoid ifrazının sintezinin zəifləməsi buna əsaslanır. Ona görə də varikosel bizim üçün əhəmiyyətli xəstəlikdir. Bəs bunu necə müəyyən eləmək olar? Bəli, terapevtlər, cərrahlar, həkimlər, hətta pasiyentin özü əli ilə özünü müayinə etdikdə genişlənmiş damarları hiss edə bilər. Amma varikoseli varikosel eləyən təkcə genişlənmə deyil. Həmçinin həmin o patoloji refluksdur. Onu da yalnız Doppler müayinəsi vasitəsilə müəyyən etmək olar. Ona görə də Doppler müayinəsi bizim ən böyük köməkçimizdir və varikosel müayinəsi də qızıl standart sayılır. Varikoselin də hansı klinik əlamətləri var, hansı şikayətlər olur varikosel olan pasiyentlərdə? Varikosel olan pasiyentlərdə ola bilər heç bir şikayət olmasın. Yəni, ağrı olmasın, dartılma hissi olmasın, amma faiz, sperma faizi bərbat vəziyyətdə olsun, düşmüş olsun aşağı. Yəni, olur ki, pasiyentlər tez-tez bizim praktikamıza rast gəlir ki, pasiyent gəlir, mən müəyyənə edirəm, mütləq şəkildə ayaq üstə yoxlanmalıdır Doppler müayinəsində ki, damarlar maksimal gərginlik vəziyyətində biz onların refluksun olub-olmadığını, patoloji refluksun olub-olmadığını müəyyən edək. Mən baxıram, pasiyentə deyirəm ki, səndə varikosel var, sizdə varikosel var. Pasiyent deyir ki, yaxud bəs mənim ağrım yoxdur. Mən bildiyim üzrə damar genişlənməsi olan pasiyentlərdə, xəstələrdə, varikoseli olan xəstələrdə ağrı olmalıdır. Amma belə deyil. Ağrı olmaya da bilər. Ağrı əsas göstərici deyil. Əsas göstərici bizim gördüyümüzdür. Yəni, aparatla müəyyən etdiyimizdir və onun spermogrammaya təsir eləmədiyini həmin o spermogramma analizində biz onu görə bilərik. Ona görə aşkar olunarsa varikosel spermogrammaya təsir eləyərsə, təsirlədiyi aşkarlanarsa artıq təcili sürətdə müalicəsinə keçmək lazımdır. Əsas onu qeyd edeyim ki, xəstəliklərin vaxtında aşkar olunub qarşısında alınması onların mümkün fəsadları, mövcud fəsadlarının qarşısında alınmasından qat-qat daha rahatdır. Özünüzə yaxşı baxın, sağlam olun. Uğurlar.